Elhamdülillahi rabbil alamin was salatu was salam ala asrafil anbiya wal mursalin nabiyina Muhammedin wa ala alihi wa sahbihi wa man tabi'ahum bi ihsan ila yawmiddin amma ba'd Tebani qardaşlar uca Allahın rəhməti ilə biz bu gün Adiyat surəsinin təfsirini götürəcəyik. Uca Allah Adiyat surəsində buyurur ki: Auzu billahi minash şeytanir racim. Bismillahirrahmanirrahim. Wal 'adiyati dhabha And olsun töfşiyə töfşə çapanlara. Felmuriyati qadhha. And olsun dırnaqları ilə qığılcım çıxaranlara. Felmughirati subha. And olsun səb çağı həmlə edənlərə ki, fa'atharna bihi naqa. Hücuma keçib tozonaq qaldıraraq. Fəvasatna bihi jama. Qoşunun içərinə soxulurlar. İnnal insana li rbbehi lakanut həqiqətən insan rəbbinə qarşı yaman lankordur və innəhu ala zalika la şəhid özü də bunun şahididir və innəhu li hubbil xeyr la şədid həqiqətən o var dövlətə çox hərisdir əfələ ya'lemu izə bu'sira ma fi'l qəbur məğər o bilmir ki qəbrlərdə olanlar çıxardılacağı və hüslə mə fi sədur və kökslərdə olanlar aşkar ediləcəyi zaman inna rabbəhum bihim yevmə idin läxbir məs o gün rəbb-i onlardan xəbərdar olacaq deməli qardaşlar şeyx Said Rəhimovla bu surənin təfsirində buyurur ki bu məkkə surələrindəndir yəni adiət surəsi də məkkədən nazil olan e, surələrdəndir burada deyir Allah həzzə və cəllə ata and içir hansı ki o deyir Allahın bir dəlillərindəndir. Allahın açıq-aydın bir dəlillərindəndir və Allahın insanlara verdiyi açıq nemətlərdəndir ki, və bu da insanlar bunu bilirlər. Yəni atda olan faydaları, atda olan xeyrləri insanlar bilirlər. Və Allah azza və cəlla o ata and içir. Və Allah azza vəcəllə biz daha öncə qeyd etmişdik, istədiyinə andıca bilər. Məxluqatından istədiyinə andıca bilər, onun şərəfləndirmək üçün, onun əzəmətini bizə bildirmək üçün. Amma məxluqat Allahdan başqasına andıca bilməz. Allah azza vəcəllə həmin bu ata and içir və deyir ki: "Vel adiyatı zabha", yəni həmin o qaçan, yəni atın sürətli qaçışı var da, həmin o qaçışına and içir. Və O qaçdığı zaman da sürətli bir şəkildə qaçdığı zaman da o təng-nəfəs olur və nəfəsindən səs çıxır. Buna görə də tövüşüyə tövüşüyə qaçaq. Həmin o səsi də bildirir. Və sonra deyir: "Fəlmuriyati qadhha." Yəni onun deyir dırnaqlarından o qədər ki, şiddətli qaçır və daşların üzərlənm qaçdıqda daşlar bir-birinə dəyir və ondan qığılcımlar çıxır. Bu da deyir onun dırnaqlarının sərtliyinə görədir. Dırnaqları o qədər sərtdir ki, o sürətlə qaştdığı zaman tövşəyə tövşəyə və həmin o daşlardan qığılcımlar çıxır. Və o deyir, o düşmənlərin içərisinə soxulur. Süb vaxtı, subhə, yəni səhər vaxtı düşmənlərin içərisinə soxulur. Bu da deyir, ona görə burada o qeyd edilir, çünki əksəriyyət vaxtlarda belə olur. Yəni düşmana baskın edildiyi zaman çox vaxt bu süp vaxtı seçilir. Fe'a'tharna bihi naqa yani həmən o hücum zamanı da oraları artıq toz duman götürür. Toz duman. Toz toz qalxır havaya. Və fevasatna bihi cəmə və daha sonra o atlar həmən o tövşiyə tövşiyə qırndırnaqlarından qılcımlar çıxa çıxa toz torpaq qaldıra qaldıra düşmənin ortasından deyir daxil olurlar. Düşmənin toplandığı hardakı düşmən toplanıb elə düz onun mərkəzinə deyir daxil olurlar. Bura kimi Allah azza vəcələn and içdikləridir. Yəni Allah azza vəcəl buuların hamısına bu hadisələrin hamısına nə edir? And içir. Sonra deyir ki, innal insani rabbihil kanut. Həqiqətən insan Rəbbinə qarşılankırdı. Həqiqətən insan dəbinə qarşı nankordur. Yəni Allah Azzə vəcəllə ona o qədər nemətlər verib ki, o qədər ona xeyirlər verib, amma insanın təbiətindəndir ki, deyir, o özünün üzərinə düşən haqqları yerinə yetirməyə deyil, paxıllıq eləyir. Yerini özün üzərinə düşən haqqları yerinə yetirməyə, yəni insanın nəfsi ona icazə vermir kamil bir şəkildə yerinə yetirməyə. Əksinə, onun təbiəti onu tənbəlliyə sövgəlidir. İstər mal baxımından, istər də bədən baxımından üzərinə düşən haqları yerinə yetirməyə ona əngəl olur həmin o tənbəlliyi. Ancaq Allahın hidayət etdiyi, Allahın qorudduğu şəxslərdən başqa ki, hansı ki onlar həmin bu vasıftan, həmin bu xüsusdan nədir? istisna adılar. Onlar nə edirlər? Yəni özlərinə üzərinə düşən haqları yerinə yetirlər, istər mali baxımından, istər bədən baxımından haqlarını yerinə yetirlər yerinə yetirirlər. Amma insanların əksəriyyəti nədir? Bu haqqları yerinə yetirmir. Və innehu ala zalikə la şəhid. Və o özü də buna şahiddir. Özü də bunu bilir. Çünki insan həmen o nankörluğunun şahididir. Özü də bunun fərqindədir. Ki, yəni, necə o inkar eləyir o nemətləri? Və o nemətlərə qarşı nankörlük edib. Bu da bir açıq aydındır. Və həmcinin deyir, burada deyir, bir ehtimal da var ki, burdakı şəxs əvəzliyi Allah Azzavəcəlləyə qayıtsın. Yəni o şahiddir, yəni Allah şahiddir. Allah şahiddir, yəni qul bu nankörlüyü eləyir və Allah da buna şahiddir. Və bunda da nə var? Güclü bir, şiddətli bir hədə var, təhdid var, vəid var. Öz Rəbbinə qarşı nankör olanlara qarşı Yəni ki, Allah onlara şahiddir. Allah hazqərə bunu burada bir insan Rəbbinə qarşıankordur və Allah da ona şahiddir. Və həmçinin deyir ki, va innahu eyl insan, yəni insan li hubbil xeyr, xeyri sevir. Xeyir deyəndə də mal nəzərə tutulur. Malı, mülkü özü necə ləşədid, şiddətli bir şəkildə, subhanallah. Şiddətli bir şəkildə sevir malı dünya malını. Onun dünya malına olan sevgisi böyükdür və həmen onun o dünya malına olan o sevgisi onu deyir, üzərinə vacib olanları tərk etməyə sövq edir. Üzərinə vacib olanları yerinə yetirməyə ona əngəl olur. Onun o nəfsî istəkləri Rəbbinin haqqından onu uzaqlaşdırır. Rəbbinin haqqını yerinə yetirməkdən uzaqlaşdırır. Bu da deyir ona görə də ki onun deyir, bağışı kasatdı. Baxışı ancaq bu dağara, bu diyara aiddir. Bu dünyaya anca fikirləşir. Bu dünya haqqında anca fikirləşir. Axirəti fikirləşmir. Axirətdən qafil qalır. Belə götürəndə bilir, axirəti bilir, iman da edir. Amma o dünya sevgisi onun gözünü elə qaplayır ki, o axirətdən qafil qalır, dünya sevgisinə yönəlir dünya işlərinə yönəlir. Və o dünya işləri, dünya sevgisi, mal, mülk, oğul övlad onu Allahı xatırlamaqdan, Allahın haqqlarını yerin yetirməkdən onu uzaqlaşdırır. Və həmçinin öz üzərinə düşən digər bədəni ilə, malı ilə bağlı olan haqlardan neynir, onu əngəlləyir, onu uzaqlaşdırır. Allah qorusun. Ona görə də deyir Allah azza və celle, onu təşviq edir və qorxudur. De yərk əfələ ya'lemu izə bu'thira ma fil qubur o qəbirdə olanların üzə çıxarılacağını bilmirmiyi yəni bilsin də bunu artıq bu aldanmış insan bilsin artıq bunu bilsin ki o qəbirdə olanlar bir gün üzə çıxarılacaq yəni Allah hözrəcə o ölüləri qəbrlərindən çıxaracaq onları həşr edəcək onları yenidən dirildəcək və xuşsilə ma fis sudur və Sinələrdə gizlənənlər də belə, sinələrdə gizlətdiklərini belə nə edəcək? Açığa çıxaracaq. Aşkara çıxaracaq. İnsanın qəlbində gizlətdiyi istər xeyir olsun, istə şərl olsun, hamısı nə olacaq? Üzə çıxaracaq. Artıq sir aydın olacaq və batında gizlənənlər zahir olacaq. Bütün insanlara onların əməllərinin nəticələri nə edəcək? Bəlli olacaq. İnna rabbahum bihim yevma idhin la khabir. Həqiqətən onların rəbbləri onların həmin günü onlardan xəbərdar olacaq. Yəni onların əməllərini nə edəcək? Açıq-çıxaracaq, gizlisini, açığını və onlara bunun qarşılığını verəcək. Ya mükafat, ya da cəza. Və Allah Azza vəcələ bütün günlərdə xəbərdardır, düzdür? Bütün günlərdə bizim məxluqatın əməllərindən xəbərdardır. Burda onun xüsusi ilə bildirir ki, Allah o gün onların əməllərindən xəbərdar olacaq. Yəni o gün onların əməllərini üzə çıxarıb cəzasını verəcək və ya mükafatını verəcək. O babdan. Yoxsa ki, Allah Azza vəcəl bütün günlərdə nədir? Xəbərdardır. Bütün vaxtlarda xəbərdardır. Bu surənin təfsiri bu qədər. Bu Allahdan dərəmizə işdi, faydalandıq isin. Allah Subhanahu taala bizlərin Amin. sonunu xeyirli eləsin. Allah Subhanahu taala bizi nankorlardan etməsin. Allahın nemətləri bizim üzərimizdə çoxdur. Hətdən artıq çoxdur. Allah həm də olsun. Allah Subhanahu Taala bizi haqqıyla şükr edib, onun haqqını ödəyib, daha sonra da məxluqatın haqqını doğru düzgün bir şəkildə ödəməyə bizlərə müvəffəq eləsin. Allahum amin. amin. Subhanak Allahumma wa bihamdik, və əşhedü an la ilaha illa ent, əstəğfiruka və ətubü lek.